Yusuf müəllim, mən biraz müstəntiq yerində görünməyim. Sadəcə iddialar əsasından sizə sual verdiyim üçün istəyirəm bütün iddialara aydınlıq gətirək. Kimlər daha çox inciyib, kimlərin daha çox mövqelərini mən özüm şəxsən sosial mediadan izləmişəm. Ən çox müzakirə edən mövzulardan biri də sizin əməkdaşınız 44 günlük Qarabağ müharibəsinin veteranı olan teatrın solisti Atəş Qarayevin şikayəti idi. O, belə deyək ki, işə gəlib getmək, mən belə başa düşdüm ki, əvvəl sərbəst şəkildə idi, yəni məşqlərə və dərslərə gəlib gedirdilər. Sonra isə hər gün işə gəlmək və qol çəkmək tələb olunurdu işdə. Və Atəş müəllim bildirir ki, mən hansısa səbəbdən valideynimi xəstəxanaya aparmışdım və bu səbəbdən mənim maaşımdan 217 manat kəsildi və mənə bildirildi ki, işə hər gün gəlmək, getmək lazımdır. Ümumiyyətlə bu və digər teatrlarda belə bir sistem yoxdur. Atəş müəllimin narazı qaldığı yer mən başa düşdüyüm qədər bu oldu ki, biz digər teatrlarla maraqlandıq. Biz əvvəlcə dedilər ki, Mədəniyyət Nazirliyi belə bir tələb irəli sürüb, sonra başqa teatrlarla maraqlandıq. Məlum oldu ki, belə bir tələb irəli sürülməyib və haqsız yerə mənim maaşımdan kəsildi. Bu məsələ də maraqlıdır. Ümumiyyətlə teatrda bu işə gəlib getmə prosesi necə nizamlanır? Əzizə xanım, deməli problem nədədir? Əmək müqaviləsinə baxsaq, əgər biz hüquqi nöqteyi nəzərdən danışsaq, əlbəttə ki, bütün teatrın işçiləri, artistlər daxil olmaqla hər gün səhərdən axşama kimi işdə olmalıdır. Bunu mən demirəm, bunu əmək müqaviləsi deyir, hansı ki, onlar onu imzalayıblar. Amma mən özüm bir teatrın rəhbəri kimi, bir müğənni kimi başa düşürəm ki, müğənni və yaxud balet artisti nəyə lazımdır saat 10-dan saat 6-ya kimi işdə olsun? Bunun nə faydası var, nə məşqi varsa gəlsin. Amma mən heç vaxt deməmişəm ki, hətta mən özüm o icazə vermişəm ki, uşaqlar, özüm də müğənniyəm, başa düşürəm. Məşqləriniz var, gəlin, amma mən istəmirəm ki, siz və sizə icazə verirəm ki, siz hər gün işə gələsiniz. Mən icazə verirəm ki, o olmasın, yaxşı. Amma mən heç vaxt deməmişəm ki, həftələrlə işə gəlməyin. Əzizə xanım, elə insanlar var ki, həftələrlə bura işə gəlmirdi. Ona görə bu tədbir göründü. İndi biz Atəş Qarayevdən söhbət edirik. Statistikaya əsasən Atəş Qarayev dekabrda 25 iş günündən 4 gün işdə olub. Yanvarda heç bir gündə gəlməyib. Fevralda 18 iş günümüz olub, 16-sını işə gəlib. Mən neyim? Atəş Qarayev vətən uğrunda döyüşüb. Mən özüm, siz bilirsiniz, yəqin, müharibə olanda xaricdə necə sosial şəbəkələrdə mən özüm də Azərbaycana qarşı bu haqsızlığı işıqlandırırdım. Hətta erməni lobbisindən mənə göstərilən təzyiq, indi mən cəbhədə deyildim. Amma mən başqa bir sahədə mən də öz tərəfimdən, öz bacardığımı mən çox gözəl bilirəm vətən nədir. Mən bunları çox gözəl başa düşürəm. Ona görə həmişə Atəş Qarayeva qarşı xüsusi münasibət var idi. Deməli, 24-cü ildə ailə şəraiti ilə əlaqədar 1000 manat maddi yardım yazıldı. Bunlar rəsmi şeylərdir. Qazaxıstan ölkəsinə Mahir Tağzaylı ilə bir yerdə getdilər, 3400 manat teatr pul verdi. Moskvaya dinləyişə göndərdim. Burada Azərbaycanda hansısa tədbirdə iştirak edirsə ona görə pul alır. Maaşdan başqa. Sonra Heydər Əliyevin, Ulu Öndərin 100 illik yubileyinə Viyanaya ezamiyyət olundu. Çox gözəl bir qonorar aldı, bir neçə min manat. Onun hamısı sübutu var, təsdiqi var. İndi bu 217 manatın söhbətin aparmasının nə mənası var?